aile belə oldu məsələ, nə bilim, o problem var, bu problem var, boşanıram, aliment, obrisi, obrisi. Doğrudan da hər bir şey böyükdən asılıdır. Əlbəttə. Bax necə Şahinə xanımdır da, necə qaynana olursa. Allah and olsun, qadan alınma sabah mən gəlinlərimlə heç bax, Allah hər kəsə sizin kimi qaynana qismət eləsin. Amin. Belə nurani, belə gözəl simalı. Doktor gülürsünüz, nə olur? Bizim ailəmiz, uşaqlarımız var, nəvələrimiz var. Doktor deyəsən qaynanasından yaman çəkib, bilmirəm ha. Yani. Kinayəli güldüzə doktor. Deyir, ne gülürsən? Deyirəm, mən həmişə gülürəm. Deyirəm, həmişə gülürsən. Gülmək həmişə Allah qismət. Allah həmişə güldürsün. Məmnunsam qaynanandan. Oynamağı çox sevir. Toylarda da Kərimin oğlunun sünnət toyunda bu ortadan çıxmadı. Bir oynayır, bir oynayır, bir oynayır, bir oynayır. Gəl görürsün. Allah toy qismət eləsin burada inşallah. Neyə görə? Özünü çəkmir. Adam var ki, yerə oturur. Oturub. Nə üzü gülür, nə elə əsəbləşir. Allah eləməsin, elə adamlardan bir masa ətrafında oturur. Adam enerji gedir. Elə nervlənirəm ki, oturur. Arada da sağda baxır. Deyək ki, buradakı adamlar bundan əski adamlardır. Aşağıda görəm ki, bu kimdir də. Xəstədir də, xəstə ruhlu insanlardırlar onlar. Mən elə adam görəm ki, masada yerimi dəyişirəm, gedib başqa masada otururam. Enerjimi qurban niyə verim ki ona? Ha. Amma ana, baxıram, haçan söz soruşmaq istəyirəm, ana yeri boşu, ağrıdır. Bir an akapella bir səsiz eşləyək, okumağınız necədir? Hə, akapella. Hə, yox, əslində qiymət verir, siz qiymətinizi almışsınız, deyil? Çalıram da, oxuyuram da, biz hamı bu çiksi ailəsiyik, bəli. Nə gözəl, buyurun. Aha. Ay Allah, mənə də belə qaynana qismət eləsin. Amin Allah, amin. Hamıya belə qaynana Allah qismət eləsin. Gəncədən gəliblər, ha, Gəncədə yaşayırlar. Biraz güclü çalırdı. Traksiyonu aldı. Bərtdən çalırdı. Bərtdən çal. Canımıza bağlıyım. Bu torpağa bu elə sıralanıb dağ kimi. Gəlin verək əl ələ. Canımıza bağlıyım. Bu torpağa bu elə sıralanıb dağ kimi. Gəlin verək əl ələ. Gəl bacım, gəl qardaşım, bir oğaq yumruq olaq. Sinəsi dağılmasın, görünməsin bu torpaq. Gəl bacım, gəl qardaşım, bir oğaq yumruq olaq. Sinəsi dağılmasın, yaşa, yaşa, yaşa mənim xalqım. Yaşa, yaşa, yaşa Azərbaycanım. Bravo, bravo. Bravo. Yaşasın Azərbaycan. Təşəkkürlər, var olasın. Yenə də xoş gəldiniz, səfa gətirdiniz. Həmişə siz gələsiniz inşallah. Çox sağ olun. Bütün xeyir iş tədbirləriniz var. Mütləq, mütləq. Çox şad oldum, son dərəcə. Var olasın. Allah razı olsun. Çox sağ olun, sizdən də var olasın.